Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyai vel murselin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Amma ba'd. Rabbi şrahli sadri ve yessirli emri. Vahlul ugdeten min lisani yefkahu kavli. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما وأصلح لنا شأننا كله ولا تكلنا إلى أنفسنا طرفة عين. Değerli, kıymetli kardeşler, alemlerin Rabbi olan Allah'a sonsuz hamdü senalar olsun. Onun sonuncu peygamberi Muhammed sallallahu aleyhi ve selleme, onun ailesine, sahabelerine, ehli beytine ve kıyamet gününe dek onlara güzel şekilde tabi olanlara Allah'ın salavatı, salamı, hayır duası, bereketi olsun. Aziz kardeşler, Allah-u Teala'nın müveffekiyeti, onun yardımı ve köməklici ile büyük hadis alimi Hafiz El-Nevevi rahimehullah'ın El-Erba'une fi mebanil İslami ve kavaidil ahkam, İslam'ın esaslarından, hükümlerin qaydalarından bəhs edən məşhur 40 hədis kitabını oxumağa davam edirik. Görkəmli alimlər Şeyx Alləmə Salih İbn Fəvzən Əl-Fəvzanın, Allah onu qorusun, Şeyx Alləmə Abdülmuhsin Əl-Abbad, Allah Teala onu qorusun, şərhləri, izahları ilə. Bugün Allah'ın köməkliyi ilə 10-cu hədisin şərhini tamamlayacağıq. Məşhur səhabə Əbu Hureyradan Abdurrahman İbn Saxır Əd-Dəvsidən, Allah ondan razı olsun, rəvayət olunan hədis. Allah Resulü Muhammed sallallahu aleyhi və səlləm deyir ki, İnnəllaha tayyibun la yaqbalu illə tayyibən. Həqiqətən də Allah Teala gözəldir və ancaq gözəl olanı qəbul edir. وَإِنَّ اللّٰهَ تَعَالَى أَمَرَ الْمُؤْمِنِينَ بِمَا أَمَرَ بِهِ الْمُرْسَلِينَ. Şübhəsiz ki Allah Teala peyğəmbərlərinə əmr etdiyini möminlərə də əmr etmişdir. ثُمَّ تَلَا يَا أَيُّهَا الرُّسُلُ كُلُوا مِنَ الطَّيِّبَاتِ وَاعْمَلُوا صَالِحًا. Ey elçilər, peyğəmbərlər, Allah'ın gözəl nemətlərindən yeyin ve salih emeller edin. Ve qâle Teala ya eyyühellezîne âmenû kulû min tayyibâti mâ razaqnâkum. Ey iman getirenler, Allah'ın sizlere bəxş etmiş olduğu güzel nimetlerden yiyin. Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem hadiste Allah'ın peygamberlere emrettiğini, müminlere de emretmesini Allah-u Teala'nın kitabından 2 aye ile delillendirip ispat edir. El-Mu'minun suresi 51, El-Bakara suresi 176. aye ile. ثُمَّ ذَكَرَ الرَّجُلَ. Sonra Peygamber sallallahu aleyhi ve sellem bir kişiden danışır. يُطِيلُ السَّفَرَ اَشْعَثَ اَغْبَرَ يَمُدُّ يَدَيْهِ اِلَى السَّمَاءِ يَا رَبِّ يَا رَبِّ. Bu kişi uzun müddətdiki səfərdədir. Üstü başı toz torpaq içərisində, saçı saqqalı dağınıq. Əllərini səmaya qaldırıb, Ya Rabbi, Ya Rabbi deyə dua edir. Səfərin olması duanın qəbul olmağına səbəbdir. Hədisdə duanın qəbul olması üçün 5 səbəb cəm olub. Ən birinci insan səfərdədir. Sonra izdirablı çətin vəziyyətdədir. Belə ki, üstü başı toz torpaq içərisindədir. Saçı saqqalı dağınıqdır. Çətindədir. İzdirab içərisindən Allah Teala çətində olanın, izdirab içərisində olan duasını qəbul edir. Əllərini qaldırıb, duanın qəbul olma səbəblərindəndir. Səmaya qaldırıb, duanın qəbul olma səbəblərindəndir. Ya Rabbi, Ya Rabbi deyə dua edir. Allah'a onun güzel adları ve uca sifətlərlə çağırır. Özü də bir dəfə yox, dəfələrcə. Duanın 6 ədəbi cəm olub hədisdə. Lakin kişinin duası qəbul olunur.
Səbəb və mat'amuhu haramun, yedikləri haramdır, və məşrabuhu haramun, içdikləri haramdır, və məlbəsuhu haramun, geyindikləri haramdır, və qudiyə bil harami, və haramla dolanır. Yaşayışı haramçılıq içərisindədir. Fəənnə yüstəcəbu lidəlik. Bu kişinin duası hardan qəbul olsun? Hədisi İmam Müslim rahiməhullah rəvayət etmişdir. Hədisin bir hissəsini, şərhini keçən dərsimizdə oxuduq, xatırladıq, qaldığımız yerdən davam edirik. Müəllif buyurur ki, Allah Resulü Muhammed sallallahu aleyhi və səlləm, eləcə də bütün peyğəmbərlər Allahın onlara bəxş etmiş olduğu asan, halal, gözəl, rahat qidalardan yeyib dolanardılar. Allahın onlara bəxş etmiş olduğu bütün peyğəmbərlərin ruzusunu Allah subhanahu ta'ala verirdi. Heç də onlar peyğəmbər idi deyə oturmurlardı, gözləmirlər, əksə işləyirlərdi. Hər peyğəmbərin vəzifəsi olub. Rasul sallallahu aleyhi və səlləm bir müddət ticarətlə məşğul olub, sonra çobanlıq da edib. Adəm əleyhissalam əkinçi ilə məşğul olub. Yusuf əleyhissalam xəzinədarlıq edib. İbrahim əleyhissalam oğlu İsmail əleyhissalamla birlikdə bənna olublar. Davud əleyhissalam dəmirçi ilə işləyib. Süleyman əleyhissalam hökümdar olub. Şuayb əleyhissalam qoyun güdüb. Musa əleyhissalam qoyun güdüb. Harun əleyhissalam ona köməklik edib. İş, peşə sahibi olurlar. Bir işin qulpundan yapışırlar. Allah Teala da onlara ruzi bəxş edib. Və ruzi bəxş edən zaman heç də çətin, mürəkkəb yox, halalından, hasandından yeməsi, içməsi, həzm etməsi rahat olan ruzilər. Məsələn, meyvələr, dadlı, sərin içkilər. Və Peyğəmbər sallallahu aleyhi və səlləm qadınlar ilə evlənirdi, onların da ruzusunu təmin edirdi. Həm özünün, həm də onların ruzusunu. Gözəl ətirlərdən istifadə edirdi. Bütün bunlar Allah Resulü sallallahu aleyhi və səlləm və bütün peyğəmbərlərin əməli idi. Allah Teala peyğəmbərlərinə buyurduğu, əmr etdiyi eyni şeyləri möminlərə də əmr edir. Yəni, ey möminlər, necə ki peyğəmbərlər işləyib, iş güc sahibi olub, siz də işləyib, iş güc sahibi olun. Bir işin qulpundan yapışın. Onlara mən halal, hasan, rahat qidalar, ruzi yetirir, sizə də yetirin. Onlar ətirləniblər, ailələri ilə evləniblər, dolanıblar, onlara bax, siz də evlənin. Dolanın, arvada uşağa baxın, yaxşı, halal, təmiz nemətlərdən yeyin, ətirlənin və s. Yəni, bütün peyğəmbərlərin sünnələridir. Elə o şeyləri də Allah Teala möminlərə əmrir. Yəni, təhcə peyğəmbərə aiddir. O möminlərə də aiddir. Və Allah Subhanahu və Teala bütün peyğəmbərlərin və möminlərin ruzusunu verdikdən sonra buyurur ki, وَعْمَلُوا صَالِحًا Salih əməllər edin. Allahın sevdiyi və razı qaldığı. Yəni, bu ruzu ilə, Allahın sizə bəxş etmiş olduğu bu nemətlər ilə salih əməllər edin. Allah Resulü Muhammed s.ə.v bu hədisdə uca Allahın həm peyğəmbərlərə, həm də möminlərə əmr etdiyi iki şeyi cəm edir. Bir, peyğəmbərlərimə əmr etdiyim ruzu qazanmağı sizə də əmr edirəm. Necə ki, onlara əmr etmişəm ki, durun, çalışın, ruzu qazanın, işləyin, gözəl halal, təmiz nemət, əmr verəyim sizə də işləməyi, ruzu qazanmağa çalışmağa əmr edirəm. İkinci, necə ki, onlara salih əməli etməyi əmr etmişəm, sözlə, əməllə, etiqad sizə də. O salih əməllər sizin də üzərinizə vacibdir. Və bu iki xeyir, həm dünya, həm axirət. Həm dünya üçün çalışıb onu əldə etmək, kifayət qədər, həm də axirət üçün çalışmaq, salih əməllər etmək. Çünki, dəyərli qardaşlarım, ruzu olmasa, dünyanın içərisindəki yeməklər, içməklər, təmiz, saf sular, dadlı meyvələr, qidalar olmasa, insan Allah Subhanahu Taala'ya yaxşı ibadət edə bilməyəcək. Zəif düşəcək, bədən, qol, göz zəif olacaq, ibadət edə bilməyəcək. Allah Subhanahu Taala bütün göylərdə və yerdə olan yaxşı, gözəl, halal, dadlı, naz nemətləri bəndəyə ona görə ixtiyarına verib ki, onlarla Allah Subhanahu Taala ibadət edəsin. Yesin, içsin, gücləşsin, Allaha ibadət edəsin. Bütün bu mübah olan şeylər ki var, yemək, içmək, yatmaq, mübah nə deməkdir? Yəni, onu eləyəndə nə suab qazanmırsan, nə də günaha düşmürsən. Aydındır? Yemək, içmək, yatmaq. Allah Subhanahu Taala bunları ona görə insana verib ki, yiyin, için, vaxtı-vaxtına yatın ki, mənə güclü ibadət edə biləsiniz.
O ibadətin mənə ehtiyacım yoxdur. Nəhnu nərzuqukum. Sizin ruzunuzu biz veririk. O ibadət sizin ehtiyacınız var. Bu təmiz havanı, bu gözəl təbiəti, dağları, meşələri. Ona görə Allah Subhanahu taala bizə verib ki, o dağı, o meşəni, o çəməni görəndə Subhanallah. Allah bütün nöqsanlardan uzaqdır. Allah nöqsansızdır. Mə xələqə həzə batilə. Allah Subhanahu taala bunları boş-boş yerə yaratmayıb. Bunları ona görə yaradıb ki, biz onları baxaq Allaha zikr, yada salaq. Allahım, sən nəyə qadirsən?miş? Sən nə gözəl nemətlər yaratmışsan. Allahı zikr edib yada salmaq. Və o çağı, o daşın, o çayın, o çəmənin, o dağın, o ağacların dibində Allaha ibadət etmək. Namaz qılmaq, uca Allah, hamısı Allah zikr olunsun deyə var. Hər bir şey, bütün bu nemətlər. Yoxsa ki, ye, iç, yat, dincəl, suyundan iç, çəmənində yat, dincəl, ağacın kölgəsində kölgələn, amma heç eləmə, çıx get. Bu insanın vəzifəsi deyil. Bu, o quşlarda var, o heyvanlarda var. Onlar o ağacın kölgəsində, kölgəni yeyib, içib, yatıb dururlar, vəzifələri ondan ibarətdir. Amma bizim vəzifəmiz yemək, içmək, yatmaq, gəzmək, durmaq, bunlar səbəbdir. Əsas qayə Allaha ibadət etməkdir. Sonra dəyərli cəmaət, Allah Subhanahu taala nemətləri bizə halal etməsi, salih əməllərə əmr etməsində ikinci fayda odur ki, insan Allaha şükr etsin. Bu nemətlərlə Allaha şükr etsin. Və heç kəsdə gözü qalmasın. Heç kəsə paxıllıq həsəd eləməsin. Yəni, həmçinin bu sözü deməsin. Peyğəmbərlərə verdi, amma bizə vermədi. Necə ki, bugün bəzi şübhələr gətirir. Abi, sən Peyğəmbərlərin həyatına bax. Onlar bəyəm, necə yaşayıblar həyatlarını? Yəni, bolluq içərisində, cah-cəlal içərisində, şan-şöhrət yoxsa ən təvazükar həyat. Səhabələr acından mədələrə daş bağlayıb gəlirlərmiş Peyğəmbər s.ə.v. Yəni, ya Rasulallah, acından qırıldıq. Peyğəmbər s.ə.v. açanda ondan 2 daş düşür. 2 daş qoyub mədəsinə ki, aclıq, mədə sıxılsın, aclığı hiss eləməyəsən. Çünki onlar dünya götürməmişlər, onlar ahirəti götürmüşlər. Həmçinin digər peyğəmbərlər heç də bolluq, cah-cəlal içərisində yaşamamışlar. Və onların yolu ilə gedən insanlar dərk eləməlidir ki, istər alimlər, istər elmə, istər dəvətçilər. Yəni, o əvvəlkilərə gələn o sınaqlar səninlə başa gələcək. Heç də elmlə, dəvətlə, təbliğatla, dərslə məşğul olan insan elə zənn eləməsin ki, mən bununla dünyaya çıxacam. Mən bununla zənginləşəcəm, şan şöhrət yox. Əksinə daha da dünya səndən uzaqlaşacaq. Sən uzaqlaşmalısan axı. Təmənna eləməməlisən dünyanı. Elmündə, əməlində, dəvətində ki, məsələn, mən elmi əməlliyim, məsələn, yaxşı maşınım olsun, yaxşı evim olsun, bizə bir-iki yerdə, məsələn, xalq qazandığın, yediyin, içdiyinə gətirib mədə. Budursa əgər məqsədün, bir, bu əməl günahdır, haramdır, eləməsiylin bundan yaxşıdır. 2, cənnətin heç qoxusun belə duya bilməyəsən. Ey o elmi, o dəvəti, o dərsi, o təbliğatı, o tərcüməni, o qrupu, o sualı, o cavabı dünyaya görən edən adam. O cənnət ki, iyi 70 illik məsafədən gəlir. Allah Rasulü s.ə.v. buyurur ki, cəhənnəm 3 nəfərlə tutuşdurulacaq qiyamət günü. O boyda od, o boyda ocaq, altına 3 nəfər qoyulacaq ki, o ilə başlasın tutuşmağa. Biri şəhiddir, yəni qəhrəman olun, pəhləvan desinlər. Güclü desinlər də şəhid olan, ondan sonra 2 nə açıq adamdır deyə, nə yaxşı səxavətli adamdır deyə sədəqə verər. 3-cü isə nə savadlıdır, nə yaxşı Quran oxuyur, nə gözəl avazı var və s. deyə elm öyrənib Quran oxuyur. Bax, bu 3-ü ilə cəhənnəm tutuşdurulacaq. Əziz qardaşlara, Allah bizi bu haldan qorusun. Sonra Peyğəmbər s.ə.v. demək, zikr eləyir. Bu hədisə duanın qəbul olma səbəbləri də var. Eləcə də duanın qəbul olmasına mani olan səbəblər də var. Ən birinci duanın qəbul olma səbəbləri. Səfərdə olmaq. Səfərdə olan insanın duasını Allah qəbul edir. Peyğəmbər s.ə.v. bu cür 3 şəxsin duası qəbul olur. Atanın övladı üçün dua, orucluğun duası, bir də səfərdə olan. Yəni, səfərdən çıxdın, qaydana qədər nə vaxt dua etsən Allah Subhanahu taala sən dua qəbul eləyir. Sonra izdirab içərisində,
sıxıntı, əzab içərisində olmaq, çətinlik, məşəqqət içərisində olmaq, heç səfərdə olmasan belə. Allah Teala o insan duasını qəbul edir. Əmmən yucibul muttarra izə də'ahu və yəkşifus-su. Darda olana, məşəqqət isə sıxıntı içərisində olana dua etdiyi vaxt duasını qəbul edən və ondan məşəqqəti uzaqlaşdıran kimdir? Allah Subhanahu Taala. Sonra əlin səmaya uzatması, duanın qəbul olma ədəblərindən biri əli uzatmaq. Aydındır? Əli qaldırmaq. Bu şəkildə gəlib Peyğəmbər s.ə.v-dən, bu şəkildə gəlib, bir də bu şəkildə gəlib. Bu üç halda əlləri göyə qaldırıb dua etmək. Amma məsələn belə eləmək, məsələn belə bunlar isə nədir gəlmir? Gəlib ki, birləşir, sağ əl, sol ələ, ya belə, ya da ki, belə bu şəkildə əlləri qaldırıb dua etmək. Sonra səmaya baxmaq dua eləyəndə, bu da duanın qəbul olmasına səbəbdir. Dua eləyən zaman göyə baxıb dua etmək. Sonra hədisdə gələn Allahın gözəl adları, uca sifətlərlə dua etmək. وَلِلَّهِ الْأَسْمَاءُ الْحُسْنَى فَدْعُوهُ بِهَا. Ən gözəl adlar Allahındır, Allah'a o adlardan dua edin. Və sonra gəlir, burada nədir? Ya Rabbi, Ya Rabbi. Ey Rəbbim deyə Allah'a çağırır. Və sonra ədəblərdən dua istədiyi təkrar etmək. Yəni bir dəfə deyib dayanma. İstə, davamlı istə. Aydındır? Yəni bu səbəblər var. Səfərdə olması, izdırab, məşəqqət içərisində olmaq, əlləri göyə qaldırmaq, səmaya baxmaq, bir də Allahın gözəl adları və sifətlərlə dua etmək, altıncı istədiyi dəfələrcə istəmək. Amma nəsə maniyə var ki, bu 6 şərt cəm olmağına rəğmən bu kişinin duası qəbul olunur. İndi gələn dəyərli qardaşlarım, demək, səbəbləri şeyx burada, Allah razı olsun, izah edir. Buyurur ki, yəmuddu yədeyhi, əllərin göyə qaldır. Və məddul yədeyni fid-duai min əsbəbil icabə. Dua edən zaman əlləri qaldırmaq duanın qəbul olma səbəblərindəndir. Yəmuddu yədeyhi iləs-səmai, o əlin səmaya qaldırır. Limədə yəmuddu yədeyhi iləs-səmai, nə üçün o əlin göyə qaldırır? Nə üçün əlin göyə qaldırır? Yəni sağa eləmir, aşağı eləmir. Amma əlin göyə qaldırır insan dua edəndə. İşaratun ilə uluvillahi subhanahu və teala. Allah subhanahu və teala'nın ucada olmağın göstərmək üçün. لِأَنَّ اللّٰهَ جَلَّ وَعَلَى فِي السَّمَاءِ. Ona görə ki Allah subhanahu teala səmadadır. وَفِي هَذَا مَشْرُوعِيَّةُ رَفْعُ الْيَدَيْنِ فِي الدُّعَاءِ. Bu hədisdə dua edən zaman əlləri qaldırmağın şəriətdən olması vardır. وَالْأَصْلُ فِي الدُّعَاءِ رَفْعُ الْيَدَيْنِ إِلَّا مَا دَلَّ عَلَى أَنَّهُ لَا تُرْفَعُ فِي الْأَيْدِ فَلَا تُرْفَعُ. Asıl budur ki, dua eləyəndə insan əllərini qaldırmalıdır. Yalnız şəriətlə o yerdə əlləri qaldırmaq olmaz, o zaman əlimizi qaldırmırıq. Qısaca deyim, dua eləyən zaman əlləri qaldırmağın 3 halı var. Peyğəmbər s.ə.və gələn. Birinci hal, Allah Resulü sallallahu aleyhi və səlləm dua edib, amma əllərini qaldırmıyor. Də'a və ləm yərfə'ə. Dua edib, amma əllərini qaldırmıyor. Məsələn, azan verilən zaman. Dua edib, əllərini qaldırmıyor. Məsələn, azandan sonra Allahümmə Rabbə hədihi də'vətü təəmmə. Dua edib, o duanı ilə Peyğəmbər s.ə.v şəfayəti haqdır, amma əllərini qaldırmıyor. Məsələn, namazın axırında, salamdan qabaq, dua edib, amma əllərini qaldırmıyor. Bəzi müsəlmanlar belə eləyirlər axırda. Yəni, əlhəmdə bizim ölkəmizdə bilmirəm var, amma başqa müsəlman ölkələrində var. Namazın axırında əllərin, belə eləməli, işarət barmağımız qibləyə işarə eləməlidir və dua eləməli və dua edərkən də barmağımızı asas dəbəlməli. Amma bəzi belə xeyr. Məsələn, Peyğəmbər s.ə.v Kəbəni tavaf eləyəndə, tavaf eləyib, çoxlu dua edib, amma əllərini qaldırmıyor. Məsələn, Peyğəmbər s.ə.v Səfa Mərvə arasında gedən zaman, çoxlu dua edib, zikir, amma əllərini qaldırmıyor. Bu məqamda dua edirik, amma əlimizi qaldırmırıq. İkinci hal, dua edib və əllərini qaldırıb. Də'a və rafə'ə. Dua edib və əllərini qaldırıb. Məsələn, Peyğəmbər sallallahu aleyhi və səlləm Allahdan cümə xütbəsi verən zaman yağış istəyəndə, cümə xütbəsi zamanı, bayram xütbəsi zamanı, ümumiyyətlə qeyri vaxtda, yağış istəyəndə
dua eləyib, əllərini qaldırıb, hətta çoxlu qaldırıb. Deyir ki, səhabələr onun qolunun altına ağlığı görünürdü. Allahümmə əğifnə. Allahım bizə yağış yağsın. Allahım bizə yağış yağsın. Yağış yağana dua edin. Həmçinin Peyğəmbər s.ə.v Səfa Mərvə təpələri üzərində dayanır, Kəbəyə üzün çevirib, dua edib, əllərini də qaldırır. Bu məqamda dua edib, əlləri qaldırmaq sünnədir, ibadətdir. Sünnədir, ibadətdir. Amma birinci məqamda dua edib, əlləri qaldırmaq isə bidətdir və haramdır, olmaz. İkinci məqamda isə əlləri qaldıra-qaldıra dua etmək sünnədir, ibadətdir. Üçüncü məqam isə Peyğəmbər sallallahu aleyhi və səlləmlə həm dua etməsi, həm də əllərin qaldırması haqqında heç nə gəlmir. Bəli, təşviq eləyib. Deyib ki, bu məqamda dua edin. Bu duanın qəbul olan vaxtıdır, yeridir. Məsələn, azanla iqamə arası. Məsələn, səfərdə, məsələn, yağış yağanda, məsələn, orucda ikən təşviq eləyib, çağırıb. Amma gəlməyib ki, Peyğəmbər s.ə.v fiilən o duanı eləyib, ya eləməyib, bilinmir, əllərin qaldırıb və qaldırıb gəlməyib. Bu məqamda isə, yəni azan və iqamə arası, səfərdə, yağış yağanda, cümlənin axır saatı, orucda ikən, dua edən zaman əslə qaydırıq. Əsl nə idi duada? Əlləri qaldırmaq ya yox? Qaldırmaq. Dua eləyirik və əlləri də qaldırırıq. Çünki Peyğəmbər s.ə.v-lə nə qaldırmaq olar, nə də qaldırmaq olmaz deyə heç nə gəlmir. O zaman nəyə qaydırıq? Usula qaydırıq. Usulda nədir? Əlləri qaldırmaq. Və Peyğəmbər s.ə.v deyir ki, Allah Teala ona qalxan əli boş qaytarmağa utanır, həya edir. Və əlləri qaldırıb dua eləmək. Cümə günü axır saatlarda əli qaldır, dua elə. Yağış yağanda əli qaldır, dua elə. Səfərlisə əli qaldır, dua elə. Orucda ikə əli qaldır, dua elə. Amma vərdiş halına gətirmək. Bax, bu da, çünki vərdiş halı olsaydı Peyğəmbər s.ə.v o məqamda eləyərdi. Aydındır? Sadəcə icazəlidir. Amma vərdiş halına gətirmək olmaz. Və sonra duada qeyd olunur, Ya Rabbi, Ya Rabbi. Ey Rəbbim, ey Rəbbim. Ət-təvəssülü iləllahi bi rububiyyətihi. Kişi Allahın rububiyyəti ilə Allaha təvəssül. Bilirsiniz, təvəssül olar, icazəlidir. Təvəssül olar, icazə. Bəzi edir, əhl-i-sünnə və cəmaət təvəssül yox, inkar etmir. Əhl-i-sünnə və cəmaət təvəssülü qəbul edir, inanır, etiqad edir, təsdiqləyir, Quranda və sünnədə gəldiyi qaydada. Təvəssül nə deməkdir? Təvəssül Allaha yaxınlaşmaq deməkdir. Təvəssül Allaha ulaşmaq deməkdir. Allaha yaxınlaşmaqda, Allaha ulaşmaqda vasitələr götürmək deməkdir təvəssül. Və dəyərli cəmaət, təvəssül etmək olar bu dörd şeylə. Bu dörd şeylə Allaha yaxınlaşmaq olar. Bir, Allah Subhanahu və Teala'nın gözəl adları ilə Allaha yaxınlaşmaq. Allah Subhanahu və Teala buyurur ki, ən gözəl adlar Allahındır. Allaha bu adlarla dua ilə ibadət edir. Dua edən zaman, Ya Erhamər Rahimin, ey mərhəmətləri ilə mərhəmətçisi Allahım, mənə rəhm et. Ya Ər-Razzaq olan Allahım, mənə rüz. Ya Əl-Ghaffar olan Allahım, məni bağışla. Allahın gözəl adları dua etmək. İkinci, uca sifətləri ilə Allaha təvəssül etmək. Allah Subhanahu Taala'nın sifətləri ilə Allaha dua edib təvəssül etmək. Məsələn, ey əzəmətli ərşin sahibi olan Allahım, mənim borcumu ödə, mən kasıbsına xilas edə. Peyğəmbər sallallahu aleyhi Allahümmə Rabbəs səməvətis səm'i. Ey 7 qat səmanın Rəbbi olan Allahım və 7 qat yerin Rəbbi olan və ərşin və onlar arasında olan hər şeyin Rəbbi olan yatmamışdan qabaqcı içkilərdə var. İqdu anni deynə və əğnini minəl faqr. Mən borclarımı qaytar, mən kasıbsıdan zənginləşdir. Baxın, burada sifətlərlə dua. Üçüncü, salih əməllər ilə Allaha dua etmək. Allah Subhanahu Taala üçün oruç tutursan, elə deyilmi? Namaz qılırsan. Salih əməl, həcc, ümrə. Bu əməllərinlə Allaha dua edə bilərsən, ibadətdir. Məsələn, namazı qıldın, bitirdin. Elə deyilmi? Ümrə, həcc, oruc. Allahım, qıldığım namazı, tutduğum orucu, həccimi, ümrəmi, sədəqəmi, etdiyim zikirləri
dualarımın qəbul olmağında səbəb elə. Bax, bu icazəlidir. Bax, Quranda, sünnədə kifayət qədər dəlil var. Kifayət qədər dəlil var. Salih əməllər ilə Allaha təvəssül edib, Allaha ibadət etmək. Biz təfərrüata girmirik. Dördüncü isə əməl-i salih həyatda olan və yanında olan şəxsdən xahiş edirsən ki, mənim üçün dua elə. Rica edirsən ki, mənim üçün dua elə. Bu əməl icazəlidir. Lakin vərdiş halına gətirməmək daha yaxşıdır. Dəqiqə başı var, mən üçün dua elə, mən üçün dua elə, mən üçün bağışla. Ehtiyac yoxdur. Vərdiş halına gətirmək icazəlidir, amma ehtiyac yoxdur. Və dəlillər çoxdur buna, Qurandan və sünnədən. Hətta bəziləri deyir, yanında olmağına dəlil nədir? Sağ olmağına dəlil nədir? Mömin olmağına elə Yaqub Aleyhisselamın övladlarının atalarından istəməsi. O vaxt ki, Misirdən qayıtdılar, hal qəziyə açıldı üstü ki, Yusifi quyuya bunlar atıb, ata bağışla bizi, ata Allahdan bizim üçün bağışlanma istə. Aydındır, gəlirlər Misirdən o diyara, ataların olduğu diyara, ataların tapırlar, otururlar yanında, ata mümin kişi, aydındır, ata sağ, ata yanlarında, ata da dua eləməyə qadirdir. Ata, Allahdan bağışlanma istəyir, deyir, mən sizin bağışlanma istəyəcəm, aydındır. Bu hamısı bu dördü cəm olub, bax burada. O bəziləri deyir, yəni yanında hardan şərtdir ki? Əgər yanında olmaq şərt olmasaydı, elə niyə gəlirlərdi Yaqub Aleyhisselamı? Yəni Misirdən deyərlər ki, atacan, Allaha dua elə də bizi üçün. Demək, gəlib tapmalısan o bəndəni. O salih kişini tapmalısan. Elə oradan Peyğəmbər övladları idi. Peyğəmbərin məclisində, ailəsində yetişmişlər. Onlar bilirlərdi ki, hə, biz səhv eləmişik, xata eləmişik. Gəlib atamıza, atacan, bizim üçün Allahdan bağışlanma isə deməyim üçün nə varmaq lazımdır? Birinci 1000-2000 kilometr gəlməliyik. Atamızı tapmalıyıq. Onun yanında oturmalıyıq. Və deməli ki, atacan, bizim üçün Allahdan bağışlanma. Uzaqdan uzağa demək kifayət olsaydı, elə diyorum, oradan uzaqdan deyərdi. Sonra məsələn, Ömər radiyallahu ümrəyə gedəndə, ya Rasulallah, mənə icazə ver gedim də ümrəyə. Peyğəmbər s.ə.v deyir ki, ey qardaşım, duanda məni yaddan çıxart. Aydındır, bu öyrəsin kim nəsə dua istəyər? Çoxdur dəlillər. Bu başqa mövzu olduğu üçün təfərrüata girmirəm. Və sonra duanın qəbul olma səbəblərdən demək ki, saç saqqala dağınıq, üstü başı toz torpaq, yəni çətin vəziyyətdədir. Çətin vəziyyətdədir və gəldik, demək bunların altısı duanın qəbul olma səbəbləridir. Bir, səfərdə olması, insanın məşəqqət çətinlik içərisində olması, 2, 3, demək, əlləri Allah Subhanahu taalaya qaldırmaq, 4, Allahın adı və sifətlərindən dua eləmək, 5, istədiyi dəfələr təkrar istəmək. Aydındır? Və sonra gəlir duanın qəbul olunmama səbəbləri. Yəni, duanın qəbul olmağına manidir. 1, yeməyin haram olması. Yediğin şeyin haram olması. Yaxud da halal yediğin şey, amma haramçılıqla gəlir. Bir ki, o duanın qəbul olmağına maniyədir. Haramın tərifi yadınızda keçmişdi ki, o 8-ci hədisdə həqiqətən də halallar bəli, haramlar bəli hədisi. Yadınızdadır mı? Nə idi haramın tərifi? Haramın tərifi odur ki, bir o şey özü haramdır. Allah Teala onu haram edir. Donuz, içki, qumar, aydındır. O şey özü haramdır. Yaxud da o şey özü halaldır, amma gəlişi haramdır. Yəni haramçılıqla gəlir. Hətta özü halal olsa belə, gəliş forması haramdırsa, o özü də haramdır. Aydın dəyərli qardaşlarım. Ola bilsin bu kişi yeməyi haramdır. Ya haram şey yerdə oradan da, ya da ki yediği halaldır. Kartuşkadır, soğandır, toğuqdur, düzədir, hinduşkadır. Amma oğurluq kartofdur. Yaxud da bancda işləyir, işdən çıxanda gedir bir dənə toğuq alır, gəlir qızardır, yeyir. Səbəb toğuq qəbul olmadı səbəb. Aydındır. Ya da sigaret çəkir məsələn. O da bir növ qidaatdır. Çünki orucu açan şeylər arasında o da gəlir, qida kimi. Duanın qəbul olunmamağına səbəbdir bunların hamısı. Sonra içdiyi haramdır. Ya haram şey içir, pivə, araq, nə da bunlardan, ya da ki içdiyi şey halaldır. Sudur, koladır, fantadır, ayrandır, nə bilim nədir, amma haramçılıqla gəlir. Aydındır. Məsələn, oğurluq su ilə gəlir. Qapısına su çəkib, ancaq oğurluq su. Aydındır. Bu günlərdə bu söz məşhurdur.
soruşurlar alimlərdən ki, oğurluq həcc eləməyin hökmü nədir? Oğurluq ümrə eləməyin hökmü nədir? Yəni o bizim bəzən yüngülləşdirmə var. O deyirlər ki, həcc eləyib filan kəs, ancaq məsələn həcc yox, başqa viza ilə. Yüngülləşdirmə. O həccin bir dənə adı var. Oğurluq həcc. Oğurluqla həccə, xulqanlıqla. Yəni nəfhən işlədərək o həcci, alimlər deyirlər ki, ya o adamın həcci qəbuldur, ya da həcc qəbuldursa o insan böyük günah sahibidir. Hələn biz başçıya qarşı çıxıb böyük günah qazanır, 2 oradakilərin ölməyinə səbəb olur. 3 başqa səbəblər var. Kimlərin haqqına girir. Yəni saymaqla bitməz. Sonra nə deyim? Geyimi haramdır. Yenə ola bilsin, geyindiyi şey İslamda icazəli olmayan geyimdir, aydındır. Məsələn, dua eləyir, amma köynəyin arxasında yazılı Messi. Dua eləyir, ancaq burada xat işarəsi var. Aydındır, duanın qəbul olunmalı. Səbəbdir. Dua eləyir, ancaq məsələn, geyindiyi sırf kafirlərin geyimidir. Səbəbdir, dua qəbul olunmalı. Yaxud da geyimi halal geyimi, şalvar, köynək, corab, amma gəliş forması haramçılıqla. Aydın haramçılıqla. Gedir məsələn, bankın 50.000 götürüb, palpatar dükkanı açır. Oradan dolanır. Haramdır. Yaxud da üçüncü də var. Hamısı yaxşı. Yəni, geyindiyi paltar da halaldır, paltarın gəliş forması da halaldır, amma şəriətə uyğun geyinmir. Məsələn, dar paltarda Allaha dua edir. Məsələn, topuq yerdə sürünə Allaha dua edir. Məsələn, qadın geyimi şəriətə uyğundur, necə dua edir. Qəbul olar o dua? O dua qəbul olmaz. Dördüncüsü isə haramla qidalanır. Yəni, qarnın halal şeylər, yaşayışı haramçılıqlandır. Bax, bu insanın duası Peyğəmbər s.ə.v deyir, nətər qəbul olsun? Hətta o insanda duanın qəbul olması üçün 6 şərt var. 6 şərt var. Səfərdə dua eləyir. Məşəqqət çətin vəziyyətdə dua eləyir. Allahın ad və sifətlərindən dua eləyir. Əlini Allaha qaldırıb dua eləyir. İstədiyin dəfələrcə istəyir. Amma yediyi içdiyi haramdır, yaşayışı haramdır, geyimi haramdır. O insanın duası qəbul olmur. Dəyərli möhtərəm qardaşlar. Ona görə insan duasının qəbul olması gərək demək haramlardan və şübhəli şeylərdən çəkinsin. Haramlardan və şübhəli şeylərdən çəkinsin. Və hədisdə şeyx əzəmətli faydalar deyib, onlar da oxuyalım, bir neçə faydadır və qutaraq. Buyurur ki, birinci fayda, bütün bəndələr Allahın əmrinə tabi olmağına mükəlləfdir. İstər peyğəmbərlər olsun, istər mələklər olsun, istər elçilər olsun, istər möminlər olsun. Hamısı Allaha ibadət etmək üçün yaranıb. Hamısı Allahın əmrlərini yerinə yetirmək, qadağalarından çəkinmək üçün yaranıblar və heç kim Allahın dinində özündən nəsə icad edib gətirə bilməz. Çünki Allah Teala gözəldir və ancaq gözəl olanı qəbul edir. Yəni, ixlasla və sünnə ilə olanı qəbul edir. Yəni, şirklə və bidətlə olanı qəbul etmir. Yəni, tohidlə və bidətlə olanı qəbul etmir. Ola bilsin tohiddir, amma bidətlədir, o da qəbul eləmir. Yaxud da şirklədir, amma sünnədə gəldiyi üçün o da qəbul olmur. Gərək tohid və sünnəni olsun. İkinci fayda, bu hədis onu göstərir ki, insan mübah, təmiz, halal və asan şeylərdən yeməlidir. Peyğəmbərlərinə elə məhz bu şeyləri əmr edir. Baxın, Peyğəmbərlərin ərinə Musa Aleyhisselamı nə indirdi Allah Teala göydə? Manlı, bildirçin əti. Ən rahat, bu şəhətdə ən rahat yeyimlərdir. Və ya da o biri Peyğəmbər əkinçidir və Peyğəmbər s.ə.v bax, xurma. Yəni, bizim bədənimizə girən qidalar da yüngül qidalar olmalıdır ki, o həzm edə biləsən. Aydındır, hərəkət edin, o sənə yuxu gətirməsin, o sənə qəzəb gətirməsin, o sənə tənbəllik gətirməsin. Çünki bu mədə çox şərri qabdır. O dolduranda elə şeylərlə doldur ki, o sənin gücü, qüvvü əlindən alma, sənə tənbəllik gətirməsin. Əslində yüngül şeylərlə gətir, tez həzm olunsun və səndən yuxunu, tənbəlliyi uzaqlaşdırıb səni aktiv fəal eləsin. Məsələn, bəzi şeylər var, ağzımıza qoyan kimi necə olduq? Şirə pələngə dönmüş. Güclü olduq. Məsələn, bal, məsələn, udur hindi. Peyğəmbər s.ə.v hər gün o baldan içərmiş. Hər gün sabah-sabah o baldan içərmiş. Nöşün? Demək, bu fayda var ki, bu nə edir də Peyğəmbər s.ə.v. Allah Teala buna kimi şəfa var deyir. Peyğəmbər hər gün içir və deyir, nə də şəfa varsa o baldadır. Və içmək balı.
Aydın dəyərli qardaşlarım və digər. Məsələn, nə tövsiyə edir? Mədəni dolduranda elə doldur ki, yemək yeri çoxlu su da iç. 3/1 yeməyin olsun, 3/1 suyun olsun, 3/1 nəfəsə də yer qalsın. Demək, çoxlu su içməkdə fayda var və digər qidalar. Və sonra hədisdə olan faydalardan həmçinin evlənmək lazımdır, oğul uşaq sahibi olmaq lazımdır. Həmçinin hədis onu göstərir ki, yatmaq, ondan sonra dincəlmək lazımdırsa, bunlar icazəli şeylərdir. Peyğəmbərdə olduğu bizə də vacibdir. Həmçinin hədisə rəddiyə var. O şəxslər ki, yaxşı şeyləri tərk eləyir, Allahın halal şeylərini tərk eləyir və zahidlik iddia edir. Zahidlik halal, icazəli şeyləri tərk eləmək deyil. Yatmayacam ki, zahidəm mən. Yemirəm, içmirəm ki, zahidəm mən. Yəni, o boyda halal şeylər var. Baxırsan ki, imkanı var ha. Elə şeylər yeyir ki, nə ağla məntiqə sıxmır. Allah subhanət hələ, bu qədər meyvələr, ət, toğ, kartuşka, soğan, yeməklər. Niyə yemirsən bunları? Yox, mən zahidəm. Xurma su. Yaxud da geyinmir yaxşı. Allahın vermiş olduğu nemətlər üzərində görsənmir. Yəni, geyinmək, keçinmək, hər şey imkanı var. Niyə geyinmirsən? Bu nə güncüzarlandır? Üstün başın nöş belə köhnədir. Zahidəm mən. Və yaxud da yaşayışı yaxşı ev ola bilər, imkanı var, amma nə bilim, alaçıqda yaşayır. Deyir, mən zahidəm, özümü Peyğəmbərə elə olmur. Peyğəmbərə Allah da onlara nə rızı veribsə, o nemətlər onların üzərində görür. Əsl zahidlik haramları tərk eləməkdir. Şirki, bidəti tərk eləməkdir. Allahdan başqasından köməklik isə dua eləməyi tərk eləməkdir. Haramları rəqs eləyirsiniz ha, məscidlərdə. Nə əcaib firqədirləri. Məsciddə rəqs eləyib, tullanıb düşüb, əylənirlər. Ancaq pirdə ocaqda hocaların, şeyxlərin, əfəndilərin yanında xuşurlu başlarında bir buğda harpası qədər əyirlər. Bu nə dindir? Bu nə yaşayışdır? Sufilər. Yəni, məsciddə rəqs, tullan, düşür. Görmüşük də, indi də orada var. Amma pirdə edəblə geliniz, edəblə çıxınız. Görək, pirin qabağında yazın. Və məsciddə niyə o ədəb görsənmir? Ayədə Allah subhanətlə buyurur ki, yəni, onlar ora təqva ilə girib, təqva ilə çıxmaq. O təqva ilə girib, təqva ilə çıxmaq məscidə aiddir. Məscidə aiddir. وَمَا كَانُوا أَنْ يَدْخُلُوهَ إِلَّا خَائِفِينَ Xuşu ilə daxil olmaq, xuşu ilə özü aparmaq, xuşu ilə məscidə aiddir. Amma məscidə turlan, düş, rəqs elə, əylə, yallı get və pirə ocağa, şirkə isə sakit, səs qaldırma. Allah islah eləsin, yəni var da bu şeylər. Yəni, o zahidlikdir. Dünyanı tərk eləmək zahidlik deyil. Əsl zahidlik insanın Allahın əmriyyətdən yerinə yetirib, qadağalarından çəkinmək, bir də insanların əlində olanın gözünü çəkməkdir və alimə buyurur. Sonra hədisdə buyurur ki, əgər şərtlər cəm olsa, dua qəbul var. Əgər şərtlər cəm olsa, Allah subhanətlə insan duasını qəbul edir. Sonra hədisdə fayda var ki, hətta şərtlər qəbul olsa belə, insan haram yeyib, haram içib, haram içində yaşayır, haram geyinirsə, onun duası qəbul olmayacaqdır. Dəyərli möhtərəm qardaşlarım, Allah subhanətlə bizləri eşidib, faydalanan qullarından etsin. Çox gözəl faydalar var. Allah subhanətlə alimlərimizi qorusun. Lakin bizim başa düşüb, dərk edib, qavradığımız, sizə çatdıra biləcəyimiz ancaq bunlardır. Allah subhanətlə bizləri Peyğəmbər s.ə.v-in hədisini oxuyub, onu başa düşüb, onunla əməl edib və başqalarına öyrədib çatdıran qullarından etsin. Hədis məclisləri, elm məclisləri, əziz qardaşlarım, Peyğəmbər s.ə.v-in duasına çatma məclisləri. Ən xüsus hədis. Baxın, Peyğəmbər s.ə.v buyur, Naddarallahu mra'ən. Allah o kişinin üzünü ağ eləsin. Səmi'ə məqaləti, sözümü eşidib, fəva'əhə, onu başa düşüb, əzbərləyib, fəəddəhə kəmə səmi'ə, əməl edib o başqalara çatdırıb, eşitdiyi kimi. Və alimlər buyururlar ki, fayda kimi qeyd edən, bundan kifayətdir. Deyir ki, bir insan hədis məclisində əyləşir. Hədisi oxusa yaxud da eşitsə, heç başa düşməsə belə, heç əməl etməsə belə, heç başqalarına öyrətməsə belə, o Allah o kişinin üzün ağ eləsin fəzilətinə düşür. Məsələn, bugün Allah'ın hədislər paylaşır, deyirmi? Ələm ki, qrupa, səhət, telefona gəldi, elmməz, hədisi eşitdi. Hədisi oxu, əməl eləməsin belə, heç paylaşmasan belə oxu.
O duaya, bu ən aşağı mərtəbədir. Sonra gəlir, oxuyur, başa düşür. Amma əməlləmə başqasına öyrətmir. Yenə o duaya nail oxuyur, başa düşür. Oxuyur, elm əhlindən soruşur, mən şərh eləm. Nədir bu mənası? Kitablara baxır, şərhlərə baxır, başa düşür. Bu ikinci. Üçüncü, oxuyur. O hədisi, şərhi, izahını öyrənir və əməl edir. Yenə o duaya nail olur. Və dördüncü, ən üstün mərtəbə isə oxuyur hədisi başa düşür, əməl edir və başqalarına da öyrədir. Məsələn, paylaşır, statusa qoyur, qruplara, o yana, bir yana və başqalarına öyrədir, kimə çağırır, öyrədir və ən üstün mərtəbə o duaya nail olur. Allah subhanahu bizi o duaya nail olan, qiyamət günü üzü ağ olan şəxslərdən etsin. Allah Teala bizləri eşidib başa düşür, faydalanan, ən gözəlinə tabi olan qullarından etsin. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi və səlləmə təslimən kəthira ilə yevmiddin.